Mayın 9-u saat 22:00-a olan məlumatına əsasən Şahbuz, Naxçıvan, Gedəbəy, Daşkəsən, Göygöl, Naftalan, Şəmkir, Ceyrançöl, Tovuz, Axsafa, Balakən, Zaqatala, Tərtər, Bərdə, Kiçay, Yevlaqda şimşək çaxıb, ara bir yağış yağıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, qərb küləyi əsib ara bir Naftalanda 34, Tərtərdə 33, Ağdam, Balakəndə 30, Tovuz, Gəncədə 28, Mingəçevirdə 25, Ceyrançöldə 24, Zaqatalada 20, Yevlaqda 19, Gəncə, Şəmkirdə 18, Bərdə, Xaçmazda 16, Bakıda 20, Ələt, Maşdağada 18, Binədə 17, Misək güclənib. Naxçıvanda saat 17:15 dəqiqə diametri 6 mm, Axsafada 15:20, 15:25 radələrində zəif dolu, Qazaxda 15:40, 15:45 radələrində diametri 0,8 mm olan dolu yağıb.